başlanıb gedir, diktatura başlanıb gedir. Zəhmət çəksin, cəmatla olsun. İstifa versin olsun, həqiqçi istifa versin. Başqa heç bir şey olmaz. Mən nə təqdim edirəm, onun atası xalqla olubdur. Prezident olub xalqla olub, onun özü də xalqla olsun. O görmür, gözü görmür onun, xalqın içinə çıxsın. Belə piyada yollara düşsün, anarxiyanı götürsün, diktaturanı götürsün arada. Adınızı soyadınız. Kardeşi qızları müdafiə edir, başqa şey eləmir. İncidirlər can, bilirəm, can. İncidirlər, əlbəttə ki incidirlər. Allah eləməsin. Yoxdur, yoxdur. Nədən narazısınız? Nədən narazısınız? Yoxdur. Ən konkret olaraq narazı olduğunuz sahəndəyim də. Prokuraturadan narazıyam, prokurordan narazıyam, polis şöbəsindən narazıyam. Hansı polis şöbəsindən? Prezidentin özündən narazıyam. Bilirsən, yoxdur. Devlet yoxdur. Xanım, adınız, soyadınız nədir? Davamçısıyam. Yəni ki, bu dəqiqə polislərimiz görməsini istəmərəm. Qolunda yəni tatuirovkalar var. Sonra tapıb eləməsinlər. Millətimiz haqqında, respublika haqqında yəni müsavat tərəfdarlarından siz yəqin ki mən demərəm ki, mən özümü partiyaya bir hansısa partiyaya bağlamaram heç vaxt. Mənim necə deyirlər ki, əsas olan ki, insanın ideologiyasıdır. Mənim də ideologiyam respublikandır, yəni cümhuriyyətçi ideologiyasıdır. Çünki ən əsas demokratiya, ən birinci demokratiya, ən birinci qadın haqları və s. hamısı birinci, bu ölkədə qurulub. Və bu dəqiqə bu haqları tapdalamaq heç kimin haqqına düşməz. Və yəni ki, kimsə bu ölkəni idarə etmək istəyirsə, kimsə deyirsə ki, bu ölkəni mən idarə edirəm və hər şeydən xəbərim yoxdur, deməli sən idarə edə bilmirsən bu ölkəni. Yaxşı başı bir müdürsüzsə, bir arası müdürüsüz, düzdür. Müdürü olanda neynəmək lazımdır? Baxmaq lazım kim necə işləyir? Yox, baxa bilmirsənsə, deyirsən ki, istefa verirəm, mən gedirəm, mən bura baxa bilmirəm. Çünki sözcət nakraq, belə iş aparmaq olmaz. Cumhuriyyətdirsə bura, buranın adını Respublika qoymuşuqsa... Etirazınız nəyədir? Etirazım insan haqlarının tapdalanmağına, etirazım insan haqlarının tapdalanmağına, bir vətəndaş olaraq, yəni ki, helə maaşlar görmüşəm, helə şeylər görmüşəm ki, yəni mümkün deyil. Vaxtı var idi, mən Avropaya göndərmək lazımdır. Atam həkimdir, 30 ildir, yəni ki, dəmir yolu xəstəxanasında işləyib vaxtı ilə. Qabağıma elə kağız gətirdilər ki, iş yerindən vəsiqəsi 105 manat yazıb. Necə yəni ki, həkim 10 il işləsin, 105 manat qazansın, dövlətin verdiyi. Sonra deyirlər rüşvət, sonra deyirlər ki, elə belə. Rüşvət olmasın, neynəsin? 5 dənə uşağa baxıb vaxtında. Yadımdadır, mənim atam o boyda həkim olaraq 2 dənə yerdə işləyib. Axşamları, gecələri çıxıb taksavatlıq edib. Həkimə budur dəyər, müəllimə budur dəyər, müəllimin də pulu yoxdur. Müəllim necə? Lüboy ölkənin ha bu dünyada 2 dənə aristokratiyası var. O həkimlərdir, bir də müəllimlərdir. Onlara dəyər vermədin, bütün millətin strukturası dəyişir. Bütün millətin strukturası elə pis vəziyyətə qalır. Çünki hamı bağlıdır nəyə? Bir sağlamlığa, bir də ki, təhsilə. Təhsillə sağlamlıq yoxdursa, millətdə yaşaya bilməz. Bunları düzəltsinlər. Narazı olduğunuz sahə yalnız bu ikisidir. Ən əsas. Əsas təhsildir, bir də yenə də deyirəm, yəni ki, sağlamlıq. İnsan, çünki müəllimlərə də baxan lazımdır. Müəllimlər qocalırlar, hara getməlidirlər? Həkimin yanına. Siyasi ambisiyam çoxdur. Hamısı haqqında da danışa bilmərəm, yəni ki. Cumhuriyyətçiyəm, ən əsas olaraq cumhuriyyətçiyəm və... Adınız soyadınız nədir? Mənim adım Cəlaləddin. Familiyanız nədir Cəlaləddin? Vəlicanlı Cəlaləddin. Yaxşı. Vəlicanlı Cəlaləddin. Bizə xanım var, kişi var, oğlan var, uşaq var. Niyə yığışıb sizə danışmırsınız? Niyə danışmırsınız? Mən danışdım, mən sözümü dedim. Niyə yığışıbsınız? Biriniz durun danışın da. Qorxursunuz, çəkinirsiniz. Nədən qorxursunuz? Siz öyrəşirsiniz. Oy, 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 oy
Nədən qorxursun? Mənə danışın, mənə görün. Qamçı səhv olmaq altındasın deyəsən, hə? Xeyir, xeyir, mən xalq istəyirəm. Mən xalq istəyirəm, xeyir. Heç kimin tərəfində deyiləm. Heç kimdən də nə qorxmuram, nə çəkim, nə də ki, pis deyiləm. Yaşamaq istəyirəm. Başqa heç bir şey istəmirəm. Vəssalam. Yaşamaq deyərkən nəyi nəzərdə tutursun? Mənə mane olan, mənə mane olan hamıdır. Hər kəsdə mənə mane olan. Yaşamağıma, haqqıma, hüququma, davranışıma, yeməyimə, içimimə, hər şey. Nədir problemləriniz? Problemim? Çoxdur problemim. Birin deyil, birin deyil. Haqqım tapdalanır. Hüququm tapdalanır. Mənliyim alçalır. Biraz konkretləşdirə bilərsiniz? Çünki kimsəsizəm. Konkretdir. Kimsəsizdir çünki vəsə. Bizə yaşamaq, yaşamaq, yaşamaq lazımdır. Hüquq lazımdır, haqq lazımdır, vəssalam. Rəsulova Zöhrə, təzəbəyin. Gedin, nə gedin, qoy getsin. Siz ona qıran deyirsiniz. Çəkdiniz, baxın, yetin. Bəli, kişim də vardır, evə. Yol açın, yol açın. Aksakal, gəlin keçin bu tərəfə. Buyurun, yol verin, yol verin. Gəlin, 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 gəlin. Yol ver, yol ver. Gəlin, məni bağışla, məni bağışla. Bağışla, gəlin. Açıqlama verir. Ne istiniz? Sən qanını çək, ya. Niyə aparmaq? Niyə aparmaq? Nə dediniz? Nə demişdiniz? Sizi yola salır polislərimiz, məmnunsuz mu? Gəlmək istəyirsiniz polislərlə bir yerdə? Yox, azalət səhəm buradan. Gəl metroya, gəl. Gəl metroya, gəl. Gəl, gəl, gəl. Şey, gəl, metroya, gəl, şöyle. Bilməyən adam siz, bizə... Məni xahiş edirəm, provokasiya çəkməyin. Sadəcə dinlə tarif oxuyun. Siz bunun üçün gəlmisiniz, də ki, provokasiya edirsiniz. Mən heç yerə gəlməmişəm, mən istirahət edirəm. Sizin işiniz oldu da. Sizin hüququnuz var olduğu kimi mən də bu. Hər bir etiraz aksiyasında siz iştirak edirsiniz, ara qarışdırırsınız. Siz aranı qarışdırırsınız. Müharibət yalan olur, siz gerçək olursunuz. Siz aranı qarışdırırsınız. Alem dəyəndirirsiniz. Bu ərazidən uzaqlaşdırmalıdır. Siz elə bilmirsiniz ki, partiya yaranması üçün ən azı 1000 nəfər üzv olmalıdır. 10 nəfərlə partiya yaranmır. Get partiya haqqında qanunları öyrən. Bakın borduğunuzu niyə elə qırxmısınız? İndi sən də başqa qanunu eləyirsən burada. Bakın borduğunuzu niyə elə qırxmısınız? Sizin kimi siyasətdən uzaq siyasətçiləri işıqlandırırıq ki, millət tanısın ki. Çəkiliş eləyiniz. Gedin masasında çəkiliş eləyiniz. Sizə orada ev veriblər? Bəli. Niyə mənə vermirlər? Min dənə kimsizlərin evindən təmin olunur. Hansı əsasla? Qaçqınsınız? Qaçqın deyiləm. Mənzum öyrədim. Valideynlərin himayəsindən məhrum olmuş kimi evindən təmin olmuşam. Siz artıq böyük
yaşlı kişisiniz. Necə? Sizin valideyniz mən o vaxt gözləyirdim, o sərəmcamı gözləyirdim ki, cənab prezident sərəmcam çatsın və sağ olsun onun sərəmcamıyla mən evlə təmin olmuşam. Cənab prezidentimizin Heydər Əliyev olsun. Vəssalam. Ha. Nədir? Get üzü çox özü üçün. Gəl, gəl axsaq. Şur, getdi. Xudahafiz. Gəlişdi sən. Vətəndaşlar bizim aparıq. Yox, biz vətəndaşlarla şərait. Nəyi təqdir edirəm siz? Cəmadı burada təqdir edirsiniz. Problemimiz nədir məndə? Mən təqdir eləmirəm. Siz cəmadı burada qanlı salmışsınız. Təqdir elədiniz də kameraya da düşdü. Niyə təqdir eləyirsiniz? Siz niyə burada cəmadı təqdir eləyirsiniz? Qanlı fəaliyyətinizi yerinə yetirirsiniz. Siz düzgün eləmirsiniz. Düzgün eləmirsiniz. Düzgün eləmirsiniz. Gedə absurun rayonu çəkirsiniz. Neçədən ağalıyıb sevindirib cənab prezidentimiz. Başa düşürəm. Müəllim o sunqadakı nədir elə? Jurnalistə burada sunqadakı nədir elə? Sənədlərdir? Bəli, sənədlərdir. Nə sənədir o elə? Necə nə sənədlərdir? Hə. Prezidentimizin sərəmcamı evlə təmin olmağının sərəmcamı mənə evlə təmin olunub. Ha, gəlin. Fotoyu çəkiyoruz, baxırız. Gülməlidir, baxırız. Gəl, Afakov, qoy gəl. Sağ ol, Afakov, sağ ol. Allah'a şükür, koyula salın geçsin.